Salam dostlar, hər kəsi xoş gördük. Bugün yenə PUBG Mobile videosu ilə qarşınızdayam. Bugün yenə Həmid qardaşla versiya atacağıq. Yeri gəlmişkən Həmid emulator oyunçusudur və eyni zamanda Naxçıvanda yaşayır. Buradan da Naxçıvanlılara ürək dolusu salamlar. Həmid, xoş gəlmisən. Xoş gördük, əleyküm. Necəsən, nə var, nə yox? Naxçıvanda havalar necədir? Şükür, soyuq dəlir ki. Keçən dəfə, yəqin ki, videonu izlədin, keçən dəfə Zamirə mobil oyuncu idi. Ona düzdür, fora versəm, əvvələri fora versəm də, sonda uduzdum. Yəni, bugünkü oyunda yalnız-yalnız bir video çəkiləcək. Bu video uçsam, uduzsam belə, yenidən YouTube-da paylaşacağım. Hazırsan, Həmid? Hazıram. Keçə bilərik oyuna? Keçək. Nəysə, keçək videomuza. Oyunumuz başladı və hələ ki bizdə Scar oynayır, çünki kar modu, kar silahı hələ ki açılmayıb bizdə, çünki VS-dən az istifadə edirik. Həmid hardasan, Həmid hardasan? Bax, baba, buradayam, gəl. Mən səni gördüm, hələsən. Buradayam. Buradayam, Həmid. Gördüm mən səni. Gələ vura bilərsən. Hə, pısırıq. Əbə, oğudu, niyə çıxmısan, ha, dongo? Sırıq, əla, 1-0 sən xeyri və, 1-0 sən xeyri və. Bu sırıq sən xeyri və. Çox kiman ki, bu videoda Naxçıvanlılar sənə dəstək göstərəcək. Ay. Ki, 0 sən xeyri və, qəşək. Əbə, çinor oğudunda ormu dolu, niyə? Pus. Əla, pusa oyna. Görmürəm ki sən. Eşittim. Güllə qutarma. Canın yoxdur, hə? Canın polnudur, gəlmə, canın polnudur. Pajolo, bax, burada bir balaca çaşdı. Canın polnudur. Oy, necə ölmədin, nə sən? Canın polnudur, mən sən heç narahat olma. Canım polnudur. Gördüm. 249-u götürüb bitir məni bayaqdan. Gəl. 4-4, təbii ki elə olmalıdır. O boyda vurdum, insafsızlıq. Təbii ki elə olmalıdır, insafsızlıq deyil. Orada sən gəl. Ayda 5-4, sən 6 dəqiqə. Bu oyunu uzmaq olmaz. Yox. AVM götürmüşəm. Yox, yerdəki AVM-i götürmək olar. Bax, ona icazə var. Yerdəki AVM-i götürmək olar. Amma M249 yox. İmşiz qurtaq sonlar. Pus. Anama deyin. Balası gələ. Oy, mamışqa. O nə idi? Gəlişinə vurdum, gəlişinə. Ay. Değilsin değil mi ya? Hiç çözemedim ondan sonrası. Başka şimdi AVM oraya gitti. AVM oraya gitti. 5-7 derə ki, hesab 5-7-dir. Görə axırımız alır. 5-7, 5-7 görə. Valla bundan bir dənə silah çıxsın mənə. O gizləni var orada. Ay, M249 var, gətirə bilməyəm, nə deyim. Ara getmirsən? Mən sağaq da aram, necə sağaq? Yaxşı edirsən,
Əcəb eləyirsən. Axtar, axtar. Hələ çox axtaradasan məni. Gəl, gəl, gəl. Son 4 dəqiqəmiz var. Bu oyunu cızmaq olmaz. Biraz sənə fora verdim, amma... Haradasan, Enzad? Ya, buradayım. Buradayım yanında. Başa düşmədim, niyə qaç şeydən yedin? Headshot yedim mi? Headshot yedim mi? Headshot yedim mi? Üçüncü səvi kaskım var idi, neyiniz? Sən də? Üçüncü səvi kaskı var da. Mən də ya, üçüncü səvi kaskı var da. Abi, belə bir vaxtsizlik yok deyil, sən güləs qurardı. Nə bilmişdin? Nə bilmişdin? Sekiz, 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 sekiz. Abi, burada... Şey geldi saniye. İki de geliydi. İki de geliydi. Geldi saniye kaldı. Valla... Ayda, ya bu ne diye headshot yiyorum ancak, headshot yiyorum ancak. Sen neye gidelim? Headshot yiyorum ancak. Mənim bir an bəxtimdə var, bu headshot yemək. Sən bundan sonra qaçır qandıq. Hə, qaç. Hara kimi qaçacaqsan? Sən haradasan görə bilmirəm. Cover me! Ay, çətin, çox çətin vurdum, çox çətin vurdum. Çox çətin vurdum. Gəl, gəl, gəl. 9-9, son, son 3 dəqiqə. Son 3 dəqiqə. Şimdi mən niyə heç ata bilmirəm, sən atırsan. Mən profesyonel oyuncuyum. Mən niyə heç ata bilmirəm, sən atırsan. Hə? Mən neçə elini oyuncuyum, oyuncuyum. Görürüm, ha sənə. Oha da! Yeni 19'da, 19'da kaçmak lazımdı, kaçıp gizlemek lazımdı. 4 tane düzgün oynamadın, 4 kilimi sen M209'dan vurmuşsan. Öl, aa, öl, silahım işlemedi, silahım işlemedi, mışka işlemedi. İşte bundan sonra kaçırıq. Bundan sonra biz ton alırız. Canın dolmadan test. O necə yani, necə vurmuşdu can dolmağına. Can dolmağına ehtiyac yoxdur. 2 vuruş 218 vuruş. 12 10. Zat bağla da çetin. Qəşəng 12 10, 12 10. 12 10. Hilə qoşmuşam, qaldırır. Hə, çox düzürsən, düzürsən, hilə qoşmuşam. Hadi canım yoxdur, canım yoxdur, canım yoxdur. Bilmirəm, bir dənə HS vurdum. Bir damcı qalıb, bir damcı qalıb. Bir damcı qalıb. Yox, yox. Ay, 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 bu nə idi, bu nə idi? 12-11, maraqlı 10 gedir, 12-11. Bu oyunu uduzmaq olmaz, bu oyunu uduzmaq olmaz. Qəşəng, qəşəng, qəşəng. Qaç, qaç. 30 saniyəm var, çatdırmalıyam. Çatacaqsa. Üçün səbəb branjeti götürün. Çatacaqsa. Ayda, oyun sadəcə. Qaçı gizləmək lazımdır, qaçı gizləmək lazımdır. Target down.
Ay. Çatın çatarsan ve gelebe. Bu ne diyor, bu ne diyor? Ve gelebe. Bu kadar dostlar, iki emulator oyuncusu ve sonunda gelebe ben oldum. İnşallah bu tür videoların devamını gelmeyi istəyirsinizsə, aşağıda şerh bölmesinde şerhlerinizi bildirip üstəgəl qoymanız kifayətdir.